Macaristan Şah Dəniz Yatağına iştirakçı qismində daxil olub. Azərbaycan qazının Avropaya çıxması ilə bağlı dərhal Macaristanla bu istiqamətdə danışıqlar başlanıldı. Macaristan Bakı-Tbilisi-Ceyhan layihəsində 8,9% paya malikdir. Bu fikirləri Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Macaristanlı həmkarı ilə birgə brifinqdə deyib. Ceyhun Bayramov bölgədə yaranmış yeni reallıqlar və azad olunmuş ərazilərdəki yeni əməkdaşlıq imkanları barəsində də müzakirədən danışıb. Macar şirkətləri artıq Qarabağ bölgəsində də fəal iştirak edirlər və bildiyiniz kimi Cəbrayılın Sultanlı yaşayış məntəqəsindəki inkişaf, tikinti layihələri məhz Macar şirkətləri tərəfindən həyata keçirilir və hesab edirik ki, bu birgə əməkdaşlığımızın növbəti və çox gözəl bir təzahürü olacaq. Görüşümüz, müzakirələrimiz kontekstində biz humanitar sahədə olan əməkdaşlığa xüsusi diqqət yetirdik. Nazir Ceyhun Bayramov Macaristanda Azərbaycanın tələbələrin sayının ilbəil artdığını da qeyd edib. Baş diplomat vurğulayıb ki, artıq 1300-ə yaxın azərbaycanlı tələbə Macar hökuməti tərəfindən ayrılan təqaüd proqramından faydalanır. Layihə bu yaxınlarda daha da uzadılıb. Universitetlər arası əlaqələr təqdir olunur. Bir sıra universitetlərimiz arasında birbaşa proqramlar mövcuddur. Biz humanitar mədəniyyət sahəsindən barədə danışarkən xüsusi bir layihəni də mən qeyd etmək istərdim. 2023-cü ildə bildiyiniz kimi Şuşa şəhəri Türk dünyasının mədəniyyət paytaxtı elan edilmişdi. Vesprim şəhəri, Macaristanın Vesprim şəhəri isə Avropanın mədəniyyət paytaxtı elan edilmişdi və məhz 2023-cü ildə Vesprimlə Şuşa arasında qardaşlaşma haqqında sazişin imzalanması da biz iki tərəfli münasibətlərə belə gözəl və rəmzi bir məna gətirməsini məmnuniyyətlə bugün qeyd etdik. Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto da birgə mətbuat konfransında deyib ki, Macaristanın Avropa İttifaqı Şurasının sədri kimi üzərində çalışdığı əsas məsələ dövlətlər arasında sülh və əməkdaşlıq təşəbbüslərinin dəstəklənməsi olacaq. Nazir Avropa Sülh Fondunun Ermənistana 10 milyon dollarlıq yardım məsələsinə də toxunaraq vurğulayıb ki, Avropa Sülh Fondundan Ermənistanla yanaşı Azərbaycana da eyni məbləğdə yardım göstərilməlidir. Bizdə 3 prioritet var. Avropa İttifaqına rəqabət davamlılığının qaytarılması, Avropa İttifaqının iqtisadiyyatı zərər çəkir müharibə ucubatından, sanksiyalar ucubatından. Biz istəyirik ki, Avropa İttifaqının iqtisadiyyatı yenidən inkişaf etməyə başlasın, artmağa başlasın. Bunun üçün düşünülmüş yanaşma lazımdır. Burada İdeoloji və siyasi məsələlər iqtisadi məsələlərdən kənarlaşmalıdır. Biz çalışacağıq bu istiqamətləri irəliləyək. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Macaristanlı həmkarı ilə birgə brifinqdə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanın açıqlamasına da münasibət bildirib. O qeyd edib ki, Ermənistan Xarici İşlər Nazirinin Azərbaycan və Ermənistan konstitusiyalarında paralellik, bərabərlik yaratmaq cəhdi həqiqətdən uzaq və qəbul edilməzdir. Azərbaycan Konstitusiyasında və digər qanunvericilik aktlarında qonşu dövlətlərə və Ermənistana qarşı ərazi iddiaları mövcud deyil. Ermənistan-Azərbaycan münasibətlərindən danışan Xarici İşlər Naziri onu da əlavə edib ki, bir sıra maddələr üzrə pozitiv inkişaf müşahidə edilir. Macaristanın XİN rəhbəri də öz növbəsində Bakı və İrəvan arasında münasibətlərin normallaşması istiqamətində irəliləyişi ölkəsinin alqışladığını bildirib. Rahim Əkrəmoğlu, Elşad Heydərov, NTV Xəbər, Bakı.